Janubi Qafqaz 1918-20-ci illər. Regionda siyasi arenaya yeni çıxan kommunistlər bir tərəfdən, Britaniya isə digər tərəfdən bu ərazilərə yiyələnmək niyyəti ilə erməni daşnaq dəstələrini silahlandıraraq bölgədə xaos və hərc-mərclik yaradırlar. Həmin dövrdə türkülər də strateji maraqlarını qorumaq üçün proseslərə müdaxilə etmək məcburiyyətində qalır. Və bütün bu proseslərin mərkəzində həm də Naxçıvan dayanırdı. May 1918-ci il. Azərbaycan Xalq Cümhuriyyəti yaradılır. Azərbaycanla yanaşı, Cənubi Qafqazda Gürcüstan və Ermənistanın da sərhədləri belirlenir. Azərbaycan ərazisi 114 min kvadrat kilometr, Gürcüstan 75.110 kvadrat kilometr, Ermənistan isə 11.396 kvadrat kilometr təşkil edir. Lakin AXC müxtəlif obyektiv səbəblərdən elan etdiyi ərazilərə nəzarət edə bilmədiyi üçün həmin ilin iyun ayında Batum sülh konfransında Azərbaycanın əraziləri 99.909 kvadrat kilometr sərhədlərində təsdiq edilir və tanınır. AXC-dən qopan Naxçıvan olur. Bu proseslərin əsas aktorları Antanta ölkələri adından Britaniya türklərlə Mudros müqaviləsi imzalayır və Osmanlı imperiyası qoşunlarını Qacarlar dövlətinin şimal-qərbindən və Qafqazdan geri çəkmək məcburiyyətində qalır. Bunu görən erməni daşnaq silahlıları yeni ərazilər tutmaq məqsədi ilə Qars, İğdır, Ahıska, Borçalı və Naxçıvan istiqamətlərində hücumlara keçir. Bu hücumların qarşısını almaq üçün bölgədə yüksək nüfuza malik ziyalılar tərəfindən 4 dövlət yaradılır. Emin Ağa Hacallı Borçalı Qarapapaq Türk Cumhuriyyətinə, Ömər Faiq bəy Ahıska hökumətinə, Fəxrəddin bəy Piroğlu Qars İslam Şurasına, Əli Əkbər Tufan isə İğdır Milli Cumhuriyyətinə rəhbərlik edir. AXC-dən qopan Naxçıvan isə Əmir bəy Nərimanbəyovun rəhbərliyi altında İğdır Milli Cumhuriyyəti ilə birləşmək qərarı qəbul edir və bölgədə yeni bir dövlət, Araz Türk Cumhuriyyəti yaranır. Almaniyanın dəstəyi ilə Gürcüstan Borçalı Qarapapaq Türk Cumhuriyyətini ələ keçirir. Emin Ağa Hacallının rəhbəri etdiyi hökumət müqavimətə davam etmək üçün Qarsa yollanır. Ərazisini Borçalı və Ahıskanın hesabına genişləndirmək istəyən erməni daşnaq silahlıları isə Gürcülərin üzərinə hücum edir. Buna paralel olaraq Britaniya Qaradənizdən Batuma daxil olur. Naxçıvan isə İğdırın ermənilərin əlinə keçməsi səbəbindən AXC-nin tərkibinə qayıdır. Bu proseslər Britaniyanın Gürcüstan və Ermənistan arasında vasitəçi qismində çıxış etdiyi zamana təsadüf edir və bu vasitəçiliyin nəticəsində Britaniya Dağ Borçalıya qoşunlarını yeridir. Bu proseslərin fonunda Ahıska hökuməti, Qars İslam Şurası və Araz Türk Cumhuriyyətinin qalıqları birləşərək İbrahim bəy Cahangirzadənin rəhbərliyi altında Cənub-Qərbi Qafqaz Cumhuriyyətini yaradırlar. Yaranmasından 3-4 ay sonra Cumhuriyyət Britaniya ordusunun Ermənistanda yerləşən birlikləri tərəfindən işğal edilir. Əraziləri tərk etdikdə isə Qars şəhəri daxil olmaqla bölgənin böyük hissəsini erməni daşnaq silahlılarına, şimal hissəsini isə gürcülərə bəxşiş edib gedirlər. Bu bölgü ilə qane olmayan daşnaqlar gürcülərə bəxşiş edilən Ərdahan bölgəsini ələ keçirir. Amma yerli Azərbaycan türk əhalisi müqavimətini dayandırmır. Onlar müxtəlif istiqamətlərdə həm erməni daşnaq silahlılarına, həm də gürcülərə qarşılıq verir, öz hüquqlarını müdafiə edir. Britaniyalılar isə ələ keçirdikləri Axalkələk, Artvin xətti üzərindəki əraziləri və Batumu gürcülərin xeyrinə tərk edir. Şimaldan isə kommunistlər intensiv şəkildə irəlləməyə başlayır və ilk olaraq Azərbaycanı işğal edir. Kommunistlərin bu irəlləməsindən valehlənən daşnaqlar Naxçıvana hücumlarını artırır. Bölgədə olan türk ordu birlikləri Kazım Qarabəkir Paşadan Naxçıvanı kommunist və erməni daşnaq silahlılarından müdafiə etmək əmri alır və İğdırla birbaşa əlaqəsi olmadığı üçün Naxçıvana Qacarlar dövləti ərazisindən daxil olur. Britaniya isə Azərbaycan torpaqlarının gürcülər və erməni daşnaq silahlıları arasında bölgüsünü bitirdikdən sonra son birliklərini bölgədən çıxarır. Sonrakı proseslərdə Ankara hökuməti Naxçıvanı tərk edir və türk birliklərini burada kommunistlər əvəzləyir. Türklər isə İğdır, Qars, Gümrü və digər ərazilərdə erməni daşnaq silahlılarına qarşı əməliyyatlara başlayır.
Daşnaqlara qarşı gürcülər də dağ borçalı istiqamətində hücumlar reallaşdırır. Kommunistlər isə Azərbaycanı işğal etdikdən sonra Ermənistanı ələ keçirir və Zəngəzuru ermənilərə bağışlayır. Kommunistlər eyni ssenari üzrə Gürcüstanı da ələ keçirir. Ankara hökuməti də boş durmur. Kommunistlərin hücumlarına paralel olaraq Türk ordu birləşmələri Artvin və Batum bölgəsində irəlləyir. 1918-1921-ci illərdə bölgədə baş verən proseslərə Moskva-Qars müqavilələri ilə son qoyulur. Maraqlı məqam isə ondan ibarətdir ki, Zəngəzur kommunistlər tərəfindən 1920-ci ildə Ermənistanın tərkibinə verildiyi üçün Moskva və Qars danışıqlarında bu məsələ ümumiyyətlə qaldırılmır. Həmin danışıqlar yalnız Naxçıvanın sərhədlərini və statusunu belirləyir. Lakin sonrakı dövrdə Sovet İttifaqı əldə edilmiş razılıqları kobud şəkildə pozaraq, Naxçıvanın 657 kvadrat kilometr ərazisini qoparıb Ermənistanın tərkibinə verir. Azərbaycanın parçalanması siyasəti bununla bitmir. 1921-91-ci illər ərzində Göyçə mahalı, Mehri və Nüvədi kəndi tamamilə Ermənistana verilir və Naxçıvan Azərbaycanın eksklavına çevrilir. Bundan əlavə, Qazaxın xeyri ərazilərinin, Laçında Qaragöl ərazisinin, Gədəbəydə Tağlar və Başkəndin, Zəngilan istiqamətində isə Bəsitçay qoruğunun torpaqları müxtəlif bəhanələrlə Ermənistana verilir. Bu proses çox sadə bir şəkildə həyata keçirilir. Əvvəlcə, Azərbaycan ərazilərində yeni erməni kəndləri salınır. Sonra həmin kəndlər üçün əkin sahələri istənilir. Sonucda Azərbaycan torpaqları Ermənistanın ərazisinə qatılır. Bir qədər uzaq düşən kəndlər isə anklavlara çevrilir. Elə eyni ssenari ilə Naxçıvanın Kərki kəndi də anklav edildi.